15.900 manata sizin üçün gecənin jackpotunu çıxardıram satışa. Avtomobilimizin ili 2007-ci ildir. 5.5 motordur. Polnu full komplektasiyadır. Avtomobilimizin iki detalında kraska var. Avtomobil sahibinin verdiyi məlumata əsasən motor, korobka, kuzov tam olaraq ideal vəziyyətdədir. Udar vuruqdan konkret söz gedə bilməz. Bir mənalı olaraq şəxsən baxış keçirmişəm avtomobilə. Avtomobilimizin yalnız problemi 4 dənə təkəri zəifdir. 4 təkər qoyulmalıdır altına. Polnu full komplektasiya, bütün funksiyalar işlək vəziyyətdə, Android monitor, pnevmasına qədər hər bir şey işlək, kondisioner, peç, lük, bütün funksiyalar işlək vəziyyətdə. Çox səliqəli vəziyyətdə avtomobilimiz, çox vahiməli, möhtəşəm pnevma səsini yəqin ki eşitdiniz. 2007-ci il 5.5 motor, GL-dən söhbət gedir. Avtomobilimiz çox təcili satılır. 15.900 avtomobil sahibidir. 400 manat salon zəhmət haqqısıdır. Buyurub yaxınlaşa bilərsiniz. Avtomobilimiz hal-hazırda salondadır.